Bismillahirrahmanirrahim. Fil müstəşfa şifahananın içində. Mənə müstəşfa həm xud düşündəyə. Ahara əbolət. Fikr, gerçi fikirsə həm fil müstəşfi bolməydi. Esləb qaləmsə. Əl müstəşfa daim fəni əsəblən türə verəd. Təsir ətkəzməydi fi. Əl bəyti uy mənə başıda kəlgənə üçün u qıldik. Əni, fidən kən kəlsə fil bəyti qalib i qalib oqiyimiz. Uydə. Əl müstəşfə başda kəlsə xəm ə, fidən keyin kəlsə xəm ə, fil müstəşfə şifahana də. Xab, Mahmudun, Mahmud maridun kəsəldir. Huvəl ənə, huvəl, qılıb uliyimiz, huvəl ənə, tepəsdə sükun var. Huvəl ənədə mənə bu tolqın var ki, şunu əqib çözəmiz. Huvəl ənə, fil müstəşfə, o hazırdə, şifahana də. Mahmud kəsəldir, o hazır şifahana də. Əfil beyti Mahmudun lə huvə fil müstəşfə. Mahmud uydəmi lə yox huvə o şifahanədə. Əynə Mahmudun, Mahmudun da məni usunu çözəmiz. Fəqət Mahmuqı vəni oxşıqa hərəkət qılməylik. Əynə Mahmudun qıb onu özünü çözüb qoyamız boldı. Vəni oxşıqa hərəkət qılməyimiz. Huvə fil müstəşfə. Mahmud qayırda, o şifahana də. Xab, iləl müstəşfə şifahana də. Əs-suqu bazar, iləs-suqi bazar gə. Əl-müstəşfə şifahana, iləl-müstəşfə şifahana gə. Zəhəbə xalidun iləs-suqi, xalid bazar gə, kəttə. İləs-suqi, iqib oqiyimizə. Zəhəbə Mahmudun iləl-müstəşfi məfəmə. مستشفى استبقى الامس محمود شفاهاني كت ذهب المدرس الى الجامعة اختوچة اونيورسيتيت جا ذهب كت ديگن ذهب الطبيب تيغوت كتامس ذهب الطبيب ده بني اسن چوزامس ذهب الطبيب الى المستشفى شفاكار شفاهاني كت طبيب من ذهب الى المدرسة وَمَنْ ذَهَبَ إِلَى الْمُسْتَشْفَى Bu yerdə mənə xərəkətlərini qoyma gəllər. Uzingiz müstəqil qoyub olasə, kim mədrəsəgə zəhəbə kətdi və kim şifahanəgə kətdi? Xab, bugünkü dərsim üçün nə ibarət? Və keyinki dərs inşallah bu kitabımızdan həm tügətəmiz.